Yanvarın 14-də Beynəlxalq Mətbuat Mərkəzində Ağcabədi rayon sakini İlqar Abdullayevin təşəbbüsü ilə milli qəhrəman Namiq Abdullayevin Ağcabədi rayonunda yaşayan ailəsində olan və insan ölümü ilə nəticələnən baskına yerli səlahiyyətli orqanların biganə yanaşması ilə bağlı mətbuat konfransı keçirilib. Konfransda zərər çəkmişin ailə üzvləri, jurnalistlər və Respublika Milli Qəhrəmanlar Birliyinin sədri Mirbəşir Seyidzadə iştirak edib. Məsələ ilə bağlı Azərbaycan Respublikasının prezidentinə müraciət olunub. Bu vaxtı bura gəlməzdilər. Mən hesab edirəm ki, mən Respublika Milli Qəhrəmanlar Birliyinin sədri kimi bu hadisəni törədən insanlara qarşı cinayət hadisəsinin dərhal orada iştirak edən insanlara qarşı bütünlüklə cinayət işinin qaldırılması, orada cinayət törədən insanların hamısının cinayətkar kimi tanınması, məndə olan məlumata görə orada bir nəfər həbs edilir, o da qətlə yetirilən insanı qətlə yetirməyən bir adamı, hansı ki o münaqişədə, o baskında iştirak eləmiş adamdır. Ancaq, baxın, o qətlə yetirilən adam can verərkən özü dili ilə izahat verir ki, məni filankəs qətlə yetirib, həmin onun ifadə elətdiyi, rəsmi izahat verdiyi insan qalıb qıraqda, qeyri ona o hadisəyə aidəti olmayan, yəni o qətlə aidəti olmayan digər birin həbs eləyiblər. Mən bu günləri İqbal müəllimin yanında Ağcabəddə hüquq mühafizə orqanlarının rəhbərliyi ilə telefon əlaqəsi yaratdım, öz iradımı bildirdim və qəti olaraq tələb etdim ki, Azərbaycanın milli qəhrəmanının ailəsinə olan bu təcavüz, bu qətl hadisəsi dərhal yerində qiymətləndirilməlidir. Cinayətə görə yalnız bir nəfər o əvvəl ilkin hadisəni törədən şəxsi, yəni onu saxlayıblar. Nə vaxtı polisa müraciət edirsən, müstəntiqə müraciət edirsən ki, bu işin axırına qədər olacaq, deyir ki, ekspert nəticəsindən sonra. Bizim gözümüzün qabağında törənilmiş hadisəni ekspert ayrı don geydirsə belə, onda bizim bu Azərbaycanın Ağcabədi rayonunun hüquq mühafizə orqanına, prokuraturasına, ekspertinə, nə bilim, buna bizim nə cür inanımız ola bilər? Xahiş edirəm bunu qanun işıqlandırasınız. Bu qədər. Mənim balaca qardaşım Salı Ağcabədi şəhərinə işə gedən zaman silahlı baskı eliblər ona. 4 nəfərdən, 5 nəfərdən ibarət yığışıblar. Mənim balaca qardaşımı makar tipli maşınla, silahla atıblar. Allah'a bunu şükürlər olsun ki, ona dəymir. Yəni ölümünü atıblar. Qisməti yazısı oraya qədər də ölmüş. Ondan sonra, həmən vaxtından sonra mənə telefon açıblar, bunlar ki, bizim maşına silah atılıb. Mən demişəm, qardaş, gedin evə, bizim dövlətimiz var, bizim hüquq mühafizə orqanlarımız var, bizim cənab prezidentimiz var eləməli. Ona görə cənab prezidentimiz bizə hər bir zaman qayğısı, diqqəti göstərir. Bizə mənzilə ehtiyac olduğumuz halda bizə mənzil verir. Hər ay mənim anama 1000 manat pul verir cənab prezidentimiz. Şanın pozulmağı ilə başlayır, heç nə yox olur. Getmişik, gəlmişik, hər şey eləmişik. Olan üzər qrup qoşub, bəyənməməzliyə eləyib ki, biz, nə bilim, dolularıq, biz pulluyuq, pənəliyuq, bunlar bizə zada olmuyor. Hə, onun. Bu hədis onun. Şanı qız tərəf qaytarsa sonra... Qız tərəf qaytardı. Sizə niyə gücüm eləyir? Deyiblər ki, qızın adına söz çıxıb. Başqa qız o qızın adına danışıb. Ayrı oğlanla danışıb, bu qızın adı deyib ki, qoy əmsi qızı, qoy bu qızın işi pozulsun. Qoy qızın işi pozulsun. İşi pozulsun, insanı onlar qaytarır. Oğullar, hə, onu deyib, yarın arvadı qaytarır. Siz niyə günahkar olmuşsunuz? Bəs biz heç nə, deyiblər ki, nə bilim, heç nə, valla heç nə. Allah haqqını heç nə. Durduğumuz yerdə, durduğumuz yer. Biz darxan, evində oturmuşsan, eləmsə, toy eləməmişik, yandıq verə, sığınal verməmişik. Biz də evimizin altında oturmuşuq, otduğum yerdə, sabah-sabah uşaqlar çıxıb işə getdiyi yerdə, maşının yolunu kəsiblər, güllərləyiblər. Uşaq biri belə qaçıb, biri belə qaçıb, maşında bu boyda dağ qovurlar, para qovurlar ki, gədən alınan buralı. Biri də əlini alıb, o oğlanın biri. Dəmiri əlini alıb, burba ağzında, burada. Gədə deyib ki, mama məni görməsin, qoy gedin, mamam rəyə xəstədir. Ana gedin, mama məni belə görməsin. Bu səbər gedin, uşaqları gətirib, biz də mən uşağı yırmışam, belə ki, daba lazımdır əlbizə. Gəlin belə. Bir də görmüşüm, mənim qaynımda gəlin, mənlə belə söhbət elədi yerdir. Anla bəri bir də görmüşüm, atakta bir sürü adam gəlir, 17-18 mən də görünüb belə oturmuşam. Mə bir təhbik, istola bir təhbik. Deyə ürəyim ağrır, Allahın adı haqqını addımı yerə qoya bilmirəm. Gecə sabah, gecə sabahdan üstündə həkim işləyir.